burun fortsan. Bilirsiniz, İran hazırda belə bir nəzəriyyə var, dəli adam nəzəriyyəsi. Nixonun. Aha, Madman. Mad əslində si Kisenin də, amma Nixonun verdiyi məsləhətdən Madman gəli hə. Madman siorə Mad dəli adam nəzəriyyəsi bu çərçivədə hərəkət elir. Bəli, İran birbaşa ordu yeritməyə çalışmır. Ə, amma eyni zamanda qeyd olundu ki, kontaktsız döyüş belə deyək ki, təmasssız döyüşü bunu ə, inkişaf etdirə bilirlər. Ona görə də bir nömrədə də yəqin ki, ə, indi bizim ə, müvafiq orqanlara tövsiyə verməyimiz düzgün olmazdı. İntensivliyi, bu cür terror aktları və bu cəhətlər bu bir mənalı şəkildə Hı. artacaq. İkincisi, bu Hüseyniun və həqiqətən də çox sayda çox sayda çox təəssüflər olsun ki, terror təcrübəsi və hazırlığı keçmiş Azərbaycan vətəndaşları var. Onların bir qismi ola bilər ölkədən kənardalar, amma istisna deyil ki, onların bəziləri ölkədədirlər və Bəl, ölkədən kənarda olanlar da hal-hazırda məlumatlar yayılır Fazil Mustafa haqqında da iştirak edən vətəndaşların bir hissəsi, insanların bir hissəsi Azərbaycanlıdır İranda yaşayır. Bəli. Birisi ispatladı ki, məqsəd ıı, Azərbaycanı işğal etmək deyil. Bunu anlamaq lazımdır ki, İran Azərbaycanı müharibə et, etmək istəsə, məqsədi işğal etmək deyil. Onların məqsədi Azərbaycan ordusunu əldən salmaqdır ki, bu vasitəylə Ermənistana kömək edə bilsinlər. Ona görə hər halda bir mənə görə bu dəli adam nəzəriyyəsini nəzərə alsa kontakt belədir ki, sərhəd toquşmaları istisna deyil. Bir də onu unutmayaq ki, İran bu müddət ərzində təmass döyüşü üçün çox sayda raketlər. Yəni bu dəqiqə regionun ən böyük təhdid mənbələrindən biri İranın bu raketləridir. Ukrayna müharibəsi də onu göstərdi ki, bu ucuz Ə, amma keyfiyyət zamanı keyfiyyət və çox dağıdıcı ola biləcək dronlar var. Yəni bu bu məsələlər məyə gəlir ki, əgər ə, detallı təhlil eləsək, ə, nəzərdən qaçırılmamalıdır. Yəni onu düşünürəm ki, hərbiçilərimiz eləyirlər. Digər ya. digər məsələ ondan ibarətdir ki, İran nə üçün məhz bu zaman aqressivləşib? Bir Türkiyədə zəlzələ və Səs kərəfəsi bu imkan pəncərəsi açılıb. 2 İsraildə daxili siyasi vəziyyət yaxşı deyil. Netanyahu'nun Biden administrasiyası ilə münasibətləri heç yaxşı deyil. Eyni zamanda bir son zamanlar bir gentleman razılığı olan Rusiya və İsrail arasındakı münasibətlər də pisləşir. Və bütün bunların hamısı bax onlar hesab elirlər ki, bir imkan pəncərəsi açıb. Ona elə də onda əlavə edir. 4 də daxildə Hı. öz gərginliyini xarici transfer etmək etmək istəyi var. Bəli, bu da var.